لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Kufe macerası. Kufe'den İmam Hüseyin için mektup yazıp onu davet eden şəxslərin adlarına baktıkta hamısının cəmiyyətin xüsusi insanlar qrupundan seçilmiş və görkəmli şəxslərdən olduğunu görürük. Məktubların sayı çoxdur. Kufədən İmam Hüseyin üçün yüzlərlə səhifə, bəlkə də bir neçə xurcun, yaxud böyük bağlama məktub göndərildi. Bütün məktubları böyüklər, başçılar, görkəmli və adsanlı şəxsiyyətlər və həmin xüsusi insanlar qrupundan olanlar yazmışdılar. Lakin məktubların məzmununa və tonuna baxdıqda bəlli olur ki, haqq tərəfdarı olan bu xüsusi insanların hansı dinini dünyasına qurban verməyə hazır olan, hansı dünyasını dininə qurban verməyə hazır olan şəxsdir. Məktubları ayırmaqla anlamaq olar ki, dinlərini dünyaya qurban verməyə hazır olanların sayı çoxdur. Nəticədə, Müslüm İbni Əqil Kufədə şəhid edilir. 18 min əhalisi Müslümlə beyyət etmiş bu kufədən 20-30 min nəfər, yaxud daha artıq insan İmam Hüseynlə vuruşmaq üçün Kərbəlaya yollanır. Yəni, xüsusi insanlar qrupunun hərəkətinin arxasınca adi insanların hərəkəti gəlir. Bilmirəm, həmişə sayıq insanları düşündürən bu həqiqətin əzəməti bizim üçün tam aydın olur, yoxsa yox? Kufə hadisələrini mütləq eşitmisiniz. İmam Hüseynə məktub yazdılar. O həzrət ilk addımda Müslim İbni Əqili Kufəyə göndərdi. Düşündü ki, Müslümü göndərərəm, əgər vəziyyətin əlverişli olduğunu xəbər versə, özüm də Kufəyə yollanaram. Müslim İbni Əqil Kufəyə daxil olan kimi Şiyyə böyüklərinin evinə gəldi və həzrətin məktubunu oxudu. Xalq dəstə-dəstə gəlib hamısı hörmət bildirdilər. Kufənin hakimi olan Nöman İbni Bəşir zəyif və mülayim bir şəxs idi. O dedi ki, kimsə mənimlə vuruşmasa, mən onunla vuruşmaram. Buna görə də Müslimlə vuruşmadı. Şəraiti sakit və meydanı açıq görən xalq həzrətlə əvvəlkindən daha artıq beyyət etdi. Batil cəbhəsinin, yəni Bəni Üməyyə tərəfdarlarının xüsusi insanlar qrupundan 2-3 nəfər Yezidə məktub göndərib yazdı ki, əgər Kufəni istəyirsənsə, valili üçün layiqli bir şəxs yolla. Çünki Nöman İbni Bəşir, Müslim İbni Əqilin qarşısında müqavimət göstərə bilmir. Yezid də Bəsrənin hakimi olan Übeydullah İbni Ziyada fərman verdi ki, Bəsrədən əlavə Kufəni də öz hakimiyyəti altına alsın. Beydullah İbni Ziyad Bəsrədən Kufəyə qədər dayanmadan çapdı. Onun Kufəyə gəlişində də xüsusi insanlar qrupunun rolu bəlli olur. Əgər imkan yaransa, onun bir hissəsini sizə danışacağım. O, Kufə darvazasına çatanda gecə idi. Kufənin adi cəmaatı təhlil qabiliyyətinə malik olmayan adi insanları atlı bir şəxsin dəmdəsgahla və üzü niqablı halda şəhərə daxil olduğunu gördükdə, elə bildilər ki, İmam Hüseyndir. İrəliyə qaçıb, salam olsun sənə, ey Allah Rəsulunun oğlu, deyə təzim etdilər.